Sınavdasın. Gəlmir axı. Kim deyir sənə? Gələ özün yev gətirəsən. Gələ özün yev gətirəsən. Yo yo yo, öz seçimimdir. Siz tanınmış şəxsiniz? Yox, tanımıram. Tanınmırsınız? Heç kim tanımır sizi? Az mənim. Necə? Bizlər izləyəm tanıyır. Sizi necə tanıyırlar? Avtoblogger. Yaxınlaşım nə deyirlər sizə? Mən sizi izləyirəm deyirəm. Siz nə deyirsiniz onlara? Çox sağ ol izlədiyin üçün. Necədir tədbir? Bəyənirsiniz? Çox gözəl, məncə lazımlıdır. Bütün tədbirləri məncə möhtəşəm. Məncə çox lazımlı və düşünülmüş bir tədbirdir. Hansı ki, avtomobil almaq istəyənlər, amma vaxtı olmayanlar, həftələrlə avtosalon gəzmək istəməyənlər gəlib bura baxa bilərlər. Bakıda sürprizdə növbəti avtomobil bayramı, Natiq müəllim demiş. Avtomobil bayramlarını biz keçirdik. Avtomobil dilerləri assosiasiyası növbəti tədbir keçirir sürprizdə Caspian Motor Show. Hər bir salondan, hər bir demək olar ki, çox aktual maşından hamısını yığıblar bura. Bəyəndiyin nə oldu ən çox? Ən çox bəyəndiyim nə oldu? Havalaş altı yürüdü. Bax, Volvo C40, Volvo C40 oldu bəyəndiyim. Opel Mokka'dı. Vişnəli, qaralı, üç nə rəngi saymaq olar da bunu? İki rəng saymaq olar, ümumiyyətlə maşın. İki tonlu rəngdədir, hə. O direkt, bax, bazı boy var, damda olsun, toyu var. Bax, budur, bax, 1.5 motordur. Maşında çox qəşəng funksiyaları var. Nə misal üçün? Məsələn, adaptiv cruise control var. Ondan sonra lane keepəsi, o adaptiv cruise controlun daxilindədir. Avtoparklanma var. Lüks LED işıqlar var, ancaq Opel təhsildir bu işıqlara. Siz Opel təmsilçisiniz, Nurlan bəy. Bəli, Opel Honki. Honki CH5 hibriddir. Bundan bir üst model də var idi da, səhv etmirəm. H9 olmalıdır. Orada Rolls rəqib olmalıdır. Hə, H9. Ona el arasında 110 min dollarlıq maşın deyirlər. Adı elə qalır, 110 min dollarlıq maşın. Çünki Azərbaycan ilk gələn Çin avtomobillərindən idi və ilk baxalı Çin avtomobili idi. Ondan sonra demək olar ki, yoxdur. Çinlilər ümumiyyətlə çox irəli gedirlər. Bəli. Yavaş-yavaş. MG-lər, Morris Garajlar. Bunun əslində qədim tarixi var da bu markanın, bilirsən, Morris Garajın. Bəli, bilirəm. Xata olub, bir dəfə futbol klubu bunlara sponsor olub. Harada? Bir iş idi, futbol klubu bir sponsor olub bunlara. BMW tərzi monitordur bunlar. Sürücüyə baxan monitor, 3 dənə monitordur, biri balaca. Qiyməti maraqlıdır, inanmıram o qədər də baha olsun, amma gözləyirəm, bir absurd qiymət də gözləyə bilərəm, yəni mən çaşdırmaz o qiymət. Qiymət də ola bilər. İncə detallar var eksteriyerdə. Çin maşınlarının vas keçirilməsi, arxa davam edən spoiler, MG One. Biraz mənə Infiniti oxşadır. Mənə də biraz Mazda 6-nın arxa faraları oxşadır. Aa, bu yalançının səs boğucu başlıqları. İmitasiya. Burdadır, hə. Bilirsən də, Mercedesin də bəzi modellərində onu qoyurlar ki, qaralmasın. Artıq normal başlıqlar, hə. Güya ki. Əslində o materiala ekonomiyadır da. H6-nın da bagajı bu qədər, bunun da bagajı bu qədər. Burada da H6-nı keçir bu bagajda. Bagaj həcmində. Hə. Bax, əsil... Sanata hibrid. Əsil dözümlü maşınların, dözümlü avtomobil axtaranların seçimi. Bizim cəmaatın maşını. Hə, amma H2 qapısı açıq deyil. Millətimizin maşını. Dükan çox eybəcərdir, heç xoşum gəlmir. Amma monitor qəşəngdir. Rəqəmsal alətlər paneli bəyənirəm, dəstəkləyirəm. Nə edəcəksə Hyundai-da bu. Niyə artıq qabağa çox gediblər qabağa? Qabağa gediblər, bizə gələn komplektasiya o olmur nədənsə. Özün gətirdir Koreyadan. Olar, amma Koreya bazarı üçün də. Amerikadan gətirdir. Amerika bilirəm, sevmirsəniz Amerika. Amma dolu komplektasiya olur. Mən Amerikanı sevmirəm demirəm. Amerikadan gələn yaxşı maşını sevirəm mən. Niyə yaxşısını al da sən? Gəlmir axı. Kim deyir sənə? Gələ özün yev gətirəsən. Gələ özün yev gətirəsən. Yo, yo, yo. Öz seçimin. Santa Fe hibrid. Artıq Hyundai-nin təzə stilikası, kvadrat burumlar burada başlayır yavaş-yavaş. Bir salam istəyirəm, niyə mənim bu stiliska xoşuma gəlmir? Sanatan ön hissəsini bəyənirəm, arxa hissəsi o deyil. Santa Fe-nin də arxa hissəsini bəyənirəm, ön hissəsi. Ön hissəsində nəsə elə bir yuxlu olublar, işin axırına düşüb, nə də bilmirəm, dizaynerlər nəsə. Burada sanki açıqdır, kaput açıqdır. Çox üstünə gəlib bamperin. Əslində bir səviyyədə olmalıydı da. Aerodinamika təsir eləyər bu, mənfi təsir eləyər. Bu yəqin ki, oynadacaq onu da. Yüksək sürətdə tıp-tıp-tıp oynadacaq onu. Rəqəmsala bənziyəm. Natiq müəllimin danışığı başladı. Bir də axşamınız xeyir. Bu meydanda da, elektromobillər meydanda da çox gözəl premyeralar gözləyir. Bizə yaxın çək, diqqətli olun. Caspian Motor Show açılışına çox az qalır. Elektromobillər stendində Lotus. Bir yoxlayın lan bəy. Qapıda artıcıları, elektronu əl dəstəyi. O qədər da olsun da, ağzına Lotus deyirsən sən. 22-lik disklər. Disklər sənə nəyə xatırladı? Disklər Lamborghini orası. Qapılarda keyfiyyət. Çərçivəsiz. Səs sistemi. Haşiyyəsiz qapılar. İki bir dənə display. Monitor. Siz nə fikirləşirsiniz? Mən bəyəndim. Cəmin salonda bir yerdə dəri yox. Qalan hər yer mahva dəri. Alicantar. Alicantardır mı yoxsa mikrofiber? Alicantar. Alicantardır. Səs sistemi möhtəşəm. Tanış gəlməyən bir brend amma yaxşıdır. Vibe-ı istəyirsən səsdə. Çox qəşəng. Və Lotus-un elektromobilini idarə edirsən. Torpedo 2 hissəyə bölünür.
Monitoriyam iki hissəyə böyle, bir sürü... Həmin displeydə sağ tərəfdə olmalıdır. Ya... Mənə də Ferrari istəyir. Ön hissə çox mükəmməl, Uruz. Bir balaca Uruz, bir balaca Ferrari var. Hə, ay sonra. Ferrari'nin təzə SUV-si nə idi adı? Grosange. Grosange idi, hə, ona oxşayan bir şeydir. Ona oxşuyur, hə, o. Lotus. O, əl girir burakam. Hə, yo, şey həqqidir. Hə. Bu nədir? Lidar. Yuxarıdakı. Lidar. Məncə çıxır o lidar. Sürək bəlkə yoxlayaq. O lidarı üstündəki çıxır, o nə vaxt aktivləşir? Yox, 206-da həməşə, yəni sürəndə orada görsədir yaxında maşınları zədə, yəni prezəsi. Əsə o lidarı o necə tutur oradan? Korpusun, kuzovun içindədir o. Hə, yəni çıxmır sürə. Statikdir yanır. Statikdir yanır. Maraqlı o dərəcədən onu necə tənzimləyir? Monitor aşağı tənzimlənir, aşağı yuxarı. Qapı bağlayandan sonra enir aşağı. Yuxu rejimi kimi, yuxu rejimi. Sürücü gələn kimi oyanır. Bir cil əfsanəsi. Zikri bəyənirsən? Hə, çox. Ən popülər elektromobillərdən biri. Şey, Wuling-dir bu. Wuling-in təsiri də. Bunda 80 olar ya, yəqin ki. Range? Az olar. Kia-nın belə bir modeli var. Picanto. Picanto. Ondan daha geniş görünür bu. Nə bilim? Picanto çox həyatsız maşındır. Nə var o da? Dözümlüdür. Hə, ümumiyyətlə, Kia-lar çoxu dözümlü olur. Yəni, onları elə hazırlayırlar. Krit Lotus konkret Urus-dur. Profildən ümumiyyətlə Urus-dur. Ferrari Urus-un qarşıqıdır, sən demişsən. Ferrari Urus qarşıqıdır, gibrit bir şeydir. Amma heyf keliliblər, təəssüf. Səncə Lotus-un özünə məxsus bir tərzi olmalıydı. Məncə. Çünki Lotus dünən çıxan bir... marka deyil, hə? Marka deyil, hə?